Ölkənin həyatında yeni dövr açan 1953-cü ildən sonra da Rüstəm kişi böyük bir təsərrüfata rəhbərlik etməkdə idi. Saxla! Ay bala, saxla! Eşitmirsən? Demirəm saxla! Dədəm də gəlsə qoymaram başdan sovd eləyəsən. Mallalıq eləmə ay Telli xala, onsuz da darğamız çoxdur. Rüstəm kişi! Yekə-yekə danışma, sürürsən adam kimi, sürmürsən xoş gəldin. Ged işin dalıyca! Qızın üstünə çığırma işin. Ay bala! Adam dikbaş olmaz. Manqa bacısı nə deyir, qulaq as. Salam Sədri qağa. Ələkə salam. Atı minməkdə fikrin deyəsən, Sarıqamışa fermiyə getməkdir, hə? Elədir, zənnin səni azdırmır. Aşirzad, qalx yəhərə, atı sür dalımca. İndiki partiya təşkilatçısı seçildim, gərək hər şeydən baxadan olur. Ay Şirzad, qadam bu ürəyimi. Mən bu yetimçəmi görsəm, de bir kəndə gəlsin. Ona vacib sözüm var. Baş. Salam! Hoş gelmişsən, ay Rüstəm! Necəsən, işlər necədir? Əyləş! Salam, Çoban baba! Salam! Qoyun quzu da ki, azar-bezər olmadı ay oğul, deməli keyfim durudur. Qırxımı qurtarmışıq, qalxırıq yaylağa. Qoyun qırxan maşınları vaxtında getirib çıxardılar mı? Bəli, gətirmişik. Yoxsa bu qədər qoyunu bu tezlikdə qırxıb qurtara bilməzdik. Kərəm çox çalışdı, Allah balalarını saxlasın. İşə yaxşı can yandırır. Kərəm! Telli xalanın sənə sözü var, bir ona deyərsən. 5 gün görməsə bağrı çatlar. Keyfin yaman köydür ha Rüstəm, taza xəbər var. Bəs necə, var, qaraş bugün Bakıdan qayıdır. Uy, gözümüz aydın ha Rüstəm. Bari kursu yaxşı qurtarıb mı? Nə deyim, gələr görərik. İçəri gəl. Nənə! Ay nənə! Bərşan! Qaraş! Salam nənə! Sən gələn yollara gələn qurban, ay oğlum! Ay nənə, ay nənə, qoy mən də üzündən öpüm! At əknər, Qaraş! Qaraş, bala! Hoş gördük dədə! Hamı yoldan, sağlıqla! Gözün aydın, ay Rüstəm, Qaraş evlənir. Hə? Lap yaxşı eləyir. Saqqalını subaylıqda ağartmayacaq ki. Yaxşı, gözaltısı kimdir? Gözaltı nədir ay kişi, gəlini də özü ilə gətirib. Necə?